Bazarda satılan çörəyin etiketi üzərində göstərilən çəkisi ilə faktiki çəkisi arasında uyğunsuzluq olduqda istehlakçı hara müraciət etməlidir? İstehlakçıların hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikası qanununa əsasən istehlakçıların mal, iş və xidmətlərin miqdarı, çeşidi və keyfiyyəti haqqında dolğun və düzgün məlumat əldə etmək hüququ var. Həmçinin yeyinti məhsulları haqqında eləcə də 1 yanvar 2023-cü il tarixindən qüvvəyə minəcək qida təhlükəsizliyi haqqında Azərbaycan Respublikasının qanunlarına əsasən qida və yem məhsulları qida təhlükəsizliyi sahəsində texniki normativ hüquqi aktların tələblərinə uyğun olaraq qablaşdırılmalıdır. Qida məhsullarının etiketində istehlakçıya miqdarla bağlı dolğun məlumat verilməlidir. Çörəklərin üzərində çəkisi göstərilmədiyi halda istehlakçı Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinə, çörəyin faktiki çəkisinin üzərində göstərilən çəkidən az olması halları ilə bağlı isə İqtisadiyyat Nazirliyi yanında Anti-İnhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinə müraciət edə bilər.